Əziz izləyicilər, Neft televiziyasının efirində yeni layihə olan Piramida verilişi ilə qarşınızdayıq. Verilişimizdə Ağ-qara formanın geyinən futbolçularımızın karyeraları haqqında bildiyi və bilmədiyiniz nüansları aydınlığa gətirəcəyik. İlk verilişdə qonağımız Zari mövsümündə komandamızın ən çox qolunun müəllifi olan Namiq Ələsgərovdur. Salam Namiq. Əvvəllər suallarımızı keçməmişdən qabaq, bildiyin kimi Neft televiziyası haqqında sən təəssüratlarını alaq. Bildiyin kimi ilk televiziyadır Azərbaycanda. Yəni, bunun haqqında nə deyə bilərsən? Əlbəttə ki, bizim üçün yəni, çox sevindirici haldır. İlk dəfə Azərbaycanda televiziya kanalı olan klub Neftçidir. Yəni, biz də bundan fəxr edirik. Yəni, işlərimizə də baxırıq, bütün izləyirik kanalda. Yəni, çox yaxşı işlər görürsünüz. Sizə də uğurlar arzulayırıq. Gələcək işlərimizdə çox ilkləri imza atasınız. Təşəkkürlər fikirlərinizə görə. Hazırsanızsa karyeranla bağlı suallara keçin alaq. İlk sualı yenə mən verəcəm. Namiq, çempionatın ilk turu çox yaxşı başladın. Hətta Səbayı da görüşdü, 2 qol vurdun. Daha sonra ardıcı olaraq qolları sıraladın. Yəni, ümumiyyətlə, bu cür startı özündən gözləyirdinmi? Və keçən mövsümə nisbətən bu mövsüm nə oldu ki, sən bu cür start verdin, belədir? Düzdür, yəni, keçən mövsüm mənim üçün heç də yaxşı keçmədi. Yəni, qol vurmamışdım keçən mövsüm. Yəni, bu mövsüm ilk oyunda da 2 qol vurmağım. Yəni, mən biraz necə deyirlər, ruhlandırdı, özümə inam qaytardı. Bundan sonra da yəni çalışdım ki, hər an çalışıram ki, qollarıma davam edeyim, qol vururam. Yəni çox şükür ki, hələ ki bu yəni yaxşı yəni qol vurmağa davam edirəm. Yəni əsas odur ki, bundan sonra da yəni 5 qol vurmuşam. Yəni bundan kifayətlənmək istəmirəm. Davam edib azərbaycanlı keçiləri sevindirmək istəyirəm. Komandamızı yəni qələbə qazandırmaq üçün əlimdən gələn edəcəm. Namiq, yaxın keçmişə nəzər yetirsə, Qarabağda oynadığın dövrdə ağır bir zədəyə məruz qalmışdın. Bu nəticəsində uzun müddət meydançılardan kənarda qalmışdın. Biz futbolçu psixologiyasını anlaya bilmərik, amma sən bir futbolçu olaraq bu dövrdəki hisslərini bizə deyərdin. Mən bütün futbolçular üçün yəni, arzulamıram belə bir zədəni. Yəni, doğrudan da çox çətin bir dövrdür. Yəni, zədədə, uzun müddət zədə qalmaq futbolçu üçün çox ağır bir şeydir. Məndə də elə bir zədə oldu ki, millidə ilk oyunum idi, o oyunda zədələndim. Yəni, kariyerim bəlkə də daha yaxşıya gedəcəkdi onda. Yəni, elə bir vaxtda oldu zədə, yəni, yaşım da az idi. Yəni, ondan sonra biraz formamı bərpa eləmək biraz mənim üçün çətin oldu. Amma zədə, yəni, nə demək olar, hər futbolçunun başına gələn bir şeydi. Əlbəttə ki, toparlanma lazım idi. Yəni, Elə keçmişdən söz düşmüşdən həmkarım keçmişlə bağlı sual verdi. Mən də bir sual verim. Sən bir müddət icarə əsasında Kəpəzdə çıxış eləmişsən. Hətta orada 15 oyunda 3 qol vurmağı bacarmışsan. Daha sonra icarə müddəti bitib Qarabağa qayıtdın. Səncə bu uğurlu çıxışı Kəpəzdə qalıb davam etdirmək olmazdımı? Çünki Qarabağa qayıdandan sonra bu Kəpəzdəki kimi nisbətən uğurlu çıxış olmadı. Düzdür. Yəni Kəpəzdə yəni pis alınmadı oyunum. Yəni yaxşı olandı Kəpəzdə. Amma yani oradan bir qaydanda yaxşı formada, yəni ora gedəndə formaya düşmüşdüm, yaxşı idi, qol dediniz ki. 15 oyun 3 qol vurmağı bacarmışsan. Yəni Kəpəzdə Avroliqada vəsiqə qazanmışdıq Kəpəzdən onda. Qarabağ qaydanda yəni... Qarabağ qayıtdıqdan sonra nə baş verdi, yəni əvvəlki? Yəni düzü Kəpəzdən Qarabağ qaydanda zədələndim təzədən. Yenə zədə oldu, 2-3 ay məşq eləmədim. Burada da yəni, əsasiyyət uğrunda mübarizə böyük idi. Ona görə mənim üçün biraz çətin oldu orada, yəni əsasiyyətə düşmək. Zədə deyirəm ki, orada da zədə mənim biraz mani oldu. Namiq, zədədən söz düşmüşkən, zədən xroniki idi yoxsa sadəcə şanssızlıq olurdu məşqlərdə? Yox, o zədə xroniki deyildi, sadəcə o əvvəl olduğu zədə deyildi. Əvvəl məndə dizimdən idi, amma o Kəpəzdən dediyim o zədə əzələmdi. 2 dəfə eyni yer yırtıq olmuş zədəm əzələmdə. O biraz ümumiyyətlə kariyerində zədələrlə boğuşmuşam, belə deyə bilərik. Zədələr mənim çox mani olub. Mənim növbəti sualım da elə zədə ilə bağlıdır. Bir neçə mövsüm bundan öncə Neftçi Avrokuboklarının mübarizə apardıqda Uypeşt komandasına qarşılaşırdı və sən o maçda zədələnmişdin və cavab maçında komandamıza kömək eləyənməmişdin və nəticədə komandamız səfərdə məğlub olaraq Avrokuboklardakı çıxışını dayandırmışdı. Sən qıraqdan bu maçı izlədiyidə komandada kömək vermədiyin üçün necə hisslər keçirmişdin? Düz, yəni İlk oyun çox yaxşı oynamışdıq, qələbə qazanmışdıq evdə. İkinci oyun yəni, özümüz də bilmədiyinə baş verdi. Yəni, mənim əlbəttə qıraqdan baxmaq çox çətin idi. Komanda oyunda heç nə alınmadı bizdə. Yəni, pis məğlubiyyət yaşadıq.
istəyirdik ki, yəni yolumuza davam edək Avroliqada. Yəni mənim üçün də qıraqdan baxıb çox çətin idi həmin oyunda qıraqdan, yəni komandanın belə pis vəziyyətə düşdüyü orada. Yəni düşünürdün ki, meydanda olsaydın daha fərqli olardı. Demirəm ki, yəni mən meydanda olsam, hələ komanda bir oyuncudan asılı deyil. Yəni mən olmadım, mənim yerim keçən birinci oyunda da məsələn mən çıxdım, mənim yerimə Emin Mahmudov girdi, gol vurmuşdu. Yəni oyun ondan sonra komandamız 2 gol vurdu. Yəni mən o deməyə deyir ki, mən olsaydım fərqli olacaqdı. Sadəcə olaraq ümumiyyətlə ümumi götürəndə yəni komanda onun oyunu alınmadı. Yəni bu da qıraqdan baxanda mənə də pis təsir edir. Növbəti sualımıza keçək. Birinci sualda vurğulamışdım ki, kariyerində artıq yüksəlişə doğru keçirsən. Ümid var ki, bu yüksəliş çempionatın sonuna qədər davam edər və artıq çempionatın sonlandıqda xarici bir klubdan təklif gəlsə, sən kariyerini xaricdə davam etdirmək istəyərsən? Yüksəliş deyəndə hələ bu arada dedim, demək tez dedin, hələ bir dövrə keçib, yəni gərək yüksəliş onda olar ki, mən yəni mövsüm sonunda şimdi yəni daha 1-2 oyun yoxdur bütün oyunlarda. Yəni eyni səviyyədə çıxış edəsəm onda deyə bilərəm ki, onda əlbəttə ki stabilliyi qoruya bilsəm, onda hazır hiss edəsəm ki, məsələn Avropada gedib oynaya bilərəm. Yaxşı təklif də olsa. Bizim futbolçularda belə bir psixoloji mövcuddur ki, yəni Avropaya gedir və orada yəni bir növ getmək istəmir. Orada getdikdə də artıq orada buradakı çıxışını elə bir unudurmu, yoxsa nəsə olur, yəni orada çıxışını davam etdirə bilmir. Əlbəttə ki, Avropada indi futbol daha çətindir, yəni amma inan, mən düşünürəm ki, bizdə də yaxşı futbolçular var ki, gedib Avropada oynaya bilər, amma inanıram ki, nə alınacaq ki, bizdən də futbolçular çox gedəcək, Avropada oynayacaq. Əlbəttə, mənim də təklifim, yaxşı bir təklif olsa, yəni əlbəttə ki, yaxşı düşünərəm, amma yəni gərək bunun üçün də təklif real bir, yaxşı bir təklif olsun ki... Elə bir klub var mı ağlında, yəni təklif mənə gəlsə bu klubdan? Yox, elə bir klub yoxdur, yəni deyəm, mənim ağlımda olmağından deyil, axı gərək bir yaxşı təklif gəlsin ki, ondan sonra mən düşünüb qərar verim. Nəmin, hansı çempionatdakı futbolu öz oyun stilinə daha yaxın görürsən və deyirsən ki, məsələn, mən bu çempionatda oynasam, uğurlu olaram. Yəni, elə bir çempionat var mı, hansı ölkədə oynamaq sənə maraqlı gəlir? Əlbəttə ki, Avropada yəni bütün çempionatlar maraqlı keçir. Yəni mübarizə yüksək səviyyədədir. Avropanın yəni yaxşı bir çempionatından təklif gəlsə ölkə olaraq ad çəkməyim. Məsələn, qardaş ölkə Türkiyə deyək. Əlbəttə ki, Türkiyədə çox istəyirəm. Türkiyənin əsas liqasında oradakı yəni oyunlar da oradan da çox maraqlı keçir. Yəni çempionat mübarizə çox yaxşıdır. Nəzərə alanda ki, Azərbaycan futbolçularının daha çox üz tutduğu iki ölkədən biridir. Bir Rusiya, biri isə Türkiyədir. Yaxşı təklif olsa, istəyərəm ki, Türkiyədə mübarizə oynayayım. Amma buna baxım, Neftçidə də mən yəni şadam ki, Neftçidə oynayıram. Neftçidə yəni Azərbaycanın ən güclü, yəni köklü klublarındandır. Yəni Neftçidə oynamağımdan da çox şadam. Karyerası yanına nəzər salanda bir çox yerli klubda oynadığını görə bilərik. Bunların arasında oynadığın daha sonra da oynadığın klublarda keçmiş klublarına qarşı qol da vurmuşsan. Məsələn, Kəpəzdə oynadığın dövrdə Qarabağa qolun olub, Neftçidə oynadığın dövrdə Qarabağa vurmuşsan qol. Həmin bu qolları vuranda, qol sevincini yaşayarkən hansı hissləri keçirirdin? Barədə bizə nə deyə bilərsən? Çətin olar sevinmək, yoxsa? Çətin olar, düzdür adam. Amma oyun oyundur, yəni mən hazırda Neftçidə oynayıram, yəni onda da Kəpəzdə oynayırdım. Hansı komanda oynamışamsa, çalışmışam ki, hər şey o komanda üçün əlindən gələn eləyim. Qol da vuranda fərqi yox idi ki, yəni əsas keçmiş komanda olsun, əsas komandanın qələbəsi idi. Yəni bütün qolları necə sevmişəmsə, yəni elə sevmişəm hələ. Hansı oyunda məsəl qol vursam da elə bir fərq olmuyor. Neftçi Qarabağ keçidindən söz düşmüşkən belə bir sual verim. Həmin dövrdə sən Neftçiyə gəldikdə, Neftçidə çıxış edən Elşən Abdullayev Qarabağa getmişdi ki, hazırda Sabah klubunda çıxış edir. Əlaqən var mı Elşənlə? Yəni, həmin o dövrdən sonra o Qarabağa getdi, sən Neftçiyə gəldin, sən Neftçidə əsasiyyətə möhkəmlənə bilsən də, Elşən zədə səbəbindən bir qədər heyətdən uzaqda qaldı və hal-hazırda əsasiyyətə düşməkdə çətinlik çəkir. Elşənlə belə münasibətim var, yəni futbolçu belə həm insan kimi yəni, yaxşı münasibətim var. Demirəm, lap yaxın dostumdur, yəni belə münasibətimiz var. Necə ki, bütün futbolçularla yəni Azərbaycanda hamımız bir-birimizi tanıyırıq, hamımızın bir-birimizdən münasibəti var. Futbolçu kimi də çox yaxşı futbolçudur, yəni çox bəyənirəm onun futbol oyununu.
Təəssüf ki, onu da məndə necə olubsa, onu da, o da çox zədələrlə mənə üz-üzə qalıb. İstəyirəm ki, o da yəni sabahda yerini möhkəmləsin. Təbii ki, ümid edirik ki, tezliyi də əsas heyətdə yerini bəlli edəcək. Yəni futbolçu kimi onu da oynamaq çox bəyənirəm. Növbəti suala keçid olaraq, Namiq, kariyerəmdə Kəpəzdə oynamışsan, Bakıda oynamışsan bir müddət. Hazırda isə o klublar fəaliyyətsizdir. Yəni çempionatımız 8 komandadır və o klublar demək olar Kəpəz düzdür, liqada çıxış edir, 2-ci liqada, amma Bakı demək olar fəaliyyətsizdir. Əgər belə bir şans olsaydı, hansı Kəpəz yoxsa Bakını əsas liqada görmək istəyərdin? Birini seçməzdim, çünki ikisi də mənim çox doğma komandadır. Yəni əsas da Bakıda mən Bakını yetirməsi olmuşam. Çox istəyirəm ki, həm yəni Kəpəzdə də çox yaxşı bir vaxt keçirmişəm. Çox istəyirəm ki, komandaların ikisi də tək ikisi yox, ümumiyyətlə o qədər yəni köklü komandalarımız var. Lənkəran olsun, Simurq olsun. Yəni istəyirəm ki, bütün hamısı əsas liqaya qayıtsın. Yəni çempionatımız da daha maraqlı, daha çox. Ayrı bu mövzuya toxunacaqdım. Çempionatımızda 8 komanda səni qane edir mübarizə. Yoxsa necə, yəni daha çox komanda olsun da. Yəni mübarizə bu dəqiqədə yəni yaxşı gedir. Yaxşı bütün komandalar bir-birinə başa-baş mübarizə aparır, amma əlbəttə ki, daha çox nə qədər daha çox komanda olsa, yəni bütün komanda daha çox yaxşı olar da, daha yaxşı olar. Yəni mübarizə daha da Səncə ideal komanda sayısı necə olmalıdır? Yəni hazırda 8-dir, məsələn 10 deyək 12, 14 yoxsa İdeal əlbəttə ki, Avropada 16, 18 yəni ən idealı bu olar, amma hazır ki, heç 10, 12, 12 olsa, məncə 12 olsa daha yaxşı, daha maraqlı olar məncə. Kəpəz və Bakıdan danışdın, dedin ki, hər ikisini çempionatda görmək istəyərəm. Sən isə əslən Qusarlısan və Qusarın Şaxta klubu var bildiyimiz kimi və region liqasında çıxış edir. Səncə Şaxtağda nə çatmadı ki, o Premier Liqa vəsiqə qazanmadı, amma gələcəkdə belə bir şey olsa, necə istər ki, bilərsən Şaxta qarşı oynasan və həmin klubun heyətdə çıxış edəsən? Düzdür, bayaq Şaxtağın adını çəkmədim, amma ən böyük, ən çox istədiyim bir şey də Şaxtağın əsas liqaya çıxması, əsas liqada oynamasıdır. Yəni, bayaq dedim, bütün regionlar, hər regiondan, hər yəni, rayondan komandalar artsa, o qədər yaxşı olar. Şaxtağdakı mən özüm Qusardanam. Çox istəyirəm ki, Qusarın da təmsil olsun. Milli komandada hələ ki, qolun yoxdur. Ön xəttə çıxış edirsən, milli komandada oyunlarda demək olar ki, hər oyun ilk 11-likdə 90 dəqiqə və ya sonradan oyuna daxil olursan və oyunda çıxış edirsən. Amma klubda göstərdiyin oyunu bir qədər millidə göstərmək mi çatmır, yoxsa nədənsə millidə hələ ki, qolun yoxdur. Hazır keçərsə, klubdakı çıxışı millidə də görmək istəyirlər. Bu barədə fikirlərini bildirərdim. Düzdür, azı keçilər kimi mən də istəyirəm ki, millidə də qol vurum, milli komandanın adına, yəni millin daha yaxşı təmsil edəyək, daha yəni, qələbə qazanaq. Düzdür, hələ ki, qolum yoxdur millidə, buna mən də çox üzülürəm, yəni. Millidə nə çatmır qol vurmağa? Əlbəttə ki, milli komandanın səviyyəsi, yəni oynadığımız komandalar daha yüksək səviyyəlidir, artıq Avropada biraz çətin olur. Nəsə, özüm də bilmirəm, nə çatmırsa düzü çalışacaq. Mən hər oyuna çıxanda deyirəm ki, bu dəfə məsələn tilsimi qırmalıyım, qol vurmaq istəyirəm, mən milliyə kömək eləmək istəyirəm, mən də istəyirəm, mənim bir payım olsun, ya qələbə qazanaq, nəsə. Ya heç istəyirəm, orada qələbə qazanaq. O hələ ki alınmayıb, amma bundan sonra da yəni çağırılsam milliyə, şans versə baş məşqçimiz, yenə də çalışacağam ki, əlimdən gələn edeyim, qol vurum, ya asist edeyim, ya qol vurum. Əsas odan komandanın qələbə qazanmasıdır. Millinin oyunlarına çox nəzər yetirməyən tamaşaçılarımız varsa, onu da qeyd edək ki, yəni elə təəssürat yaranmasın ki, sən millidə oyunlarda çox xeyir vermirsən. Yəni sən oyunlarda hətta son bir neçə oyun bundan öncə asist eləmişdin, yəni qol ötürməsi vermişdin və millidə bu cəhətdən yəni həqiqətən xeyir verən oyuncusan. Sadəcə qol vurmaq məsələsi var ki, bir qədər orada. Yəni qol mən etcür yəni. Bir dəfə vurmuşam, o da yoldaşlıq oyununda vurmuşam. Belə rəsmi oyunda qolum yoxdur. İnşallah yaxın zamanlarda olar. Həm inşallah ki qol vuracaqsan, ümid edir qol vurarsan və ilk qolunu vuranda millidə özünə məxsus qol sevinci olacaqmı, yoxsa yəni, xüsusi bir qol sevinci eləyəcəksən mi, yəni, üç qol, millidə üç qolun?
Xüsusi yaddaşlarda qalasan belə deyə. Yəni əsas mən istəyirəm ki, məsələn, orada milli səviyyəsində qol vursam, indi hal-hazırdakı da Azərbaycan vəziyyətinə nəzərə mən istəyirəm ki, hərbi salam verim. Ordumuza, əsgərliyimizə həsr edim o qolu. Yəni millidə əsas ən istədiyim şey odur ki, millidə qol vurub onu edeyim. Namiq, bu vaxta qədər peşəkar karyerində 144 oyun kəsilmişsən və belə deyək, 20 gol və 12 məhsullar ötürmə yerində qalmışsan. 20 gol və 12 məhsullar ötürmə yerində qalmışsan. Ümumiyyətlə, bu statistika səndə var idi mi? Yəni, bilirdin mi? Yoxsa sən qolları saymırsan belə deyə? Düzü var idi statistika məndə. Yəni, necə var idi? O da ki, yaxınlarda elə birinci şeydə, saytdə yazılmışdı. Oradan tam belə dəqiqliyi ilə yəni, statistik qolları saymamışdım. Bu yaxınlar elə bu mövsüm belə 5 gol vurmuşam, maraqlandım və statistikanı axtardı elədim. Yəni onu da bildim ki 20 gol vurmuşam. Düzü qane eləmir. Eləyirəm də buna da yəni şükür necə deyirlər. Amma ön xətt oyunçusuyam. Yəni ki məncə daha çox gol vura bilərəm. Daha çox gol vura bilərəm, komandaya daha çox xeyir verə bilərəm. Yəni belə əsas odur stabilliyi qorumalıyam. Bilirəm ki məndə çox vaxt stabillik çatmır. Hərdən olur ki bir neçə oyun məsələn olur, yaxşı oynayıram, qol vururam, sonra biraz vaxt keçir, qol vurmuram. Əsas odur özüm bilirəm ki bunu düzəltməliyəm. Buna fikir versəm daha yaxşı olar. Ümidvarıq qolların daha çox artar. Əlbəttə ki mən də ümid edirəm və buna görə əlimdən gələn edəcəm ki daha artsın qollarım. Yəni, qol vurmaq üçün də komanda içərisində bir qədər uyğunlaşma önəmlidir. Sənə hansı futbolçu ilə və ya kimlə uyğunlaşman daha uğurlu alınır və onunla oynayanda daha rahat olursan ki, mən bu oyunda daha çox komandama xeyir verə bilərəm. Əlbəttə ki, məsələn, bizdə tamın dediyi bir şey var ki, bizdə kapitan Emin Mahmud olanda ya onunla oyuna alınanda komandamız yani daha yaxşı oynayır. Təbii ki, Emin mərkəz xətti yer alır, maestro oyunu da qurur. Yəni o olanda hamı oyuna alanda bizim üçün də rahat olur. O meydanda olmağı bizə kömək olur. Belə bir deyim var ki, yəni Emin Mahmudov meydanda olanda yaxşı oyunu alınanda nəticəyə təsir edir. Bütün komandanın da oyunu yaxşı alınır. Mənim üçün də suala uyğun mənim üçün də Emin olanda mən də daha rahat olur. Yeni transferlərdən sənə daha çox belə deyə uyğunlaşan kimin oyunu bəyənirsən belə deyə. Düzü yeni transferlərimiz hamısı yaxşıdır. Birinci gələndə biraz komandaya uyğunlaşmamışdılar. Artıq onlar da komandaya tam uyğunlaşırlar. Həm Talisson olsun, Sabir, Laval. Bu üçü əsas çox vaxt əsas heyətdə oynayırlar. Yəni üçündən də razıyıq. Hamı məşqçi də razıdır ki, əsas heyətdə oynayır. Yəni inanırıq ki bax keçdikdə daha çox komandaya xeyir verəcəklər. Daha çox görürük ki, sən Lavalla mövqeyini dəyişirsən, o sol cinahdadırsa, sən o cinahı keçirsən və ya ikisinə. Lavalla aramızdakı bu uyğunlaşma oyun tərzimizin bir-birinə bənzədiyindənmi, yoxsa başqa bir səbəb var bunun altında? Yəni sadəcə məşqində tapşırıqdır, həm özümüz də oyun içində danışırıq ki, yəni kimisə bir cinahda məsələn oyunu biraz alınmayanda və ya oyunda olur da yəni tez-tez dəyişirik. Bu da məncə biraz müdafiəçilər həm bizi necə tam oyunumuzu tuta bilməsinlər deyə. Yəni, aha, rəqib komandan biraz Türklərin deyimi olsa tərs köşəyə eləmək istəyirsiniz. Hə, eləmək üçün olur ki, tez-tez dəyişirik mövqələrimizi. Meydandan kənarda yeni transferlərimizdən hansı da daha belə deyək, ünsiyyətin daha yaxşıdır? Yoxsa dil tapmaqda çətinlik çəkirsən? Yox, dil tapırıq yəni. Biz yaxşı danışırıq, yəni bir təhər dil tapırıq. Hamısı ilə yaxşı daram münasibətim. Mən çox... Lavaldan deyə qeyd etdim. Lavaldan da yaxşıdır, Sabirlə də daha yaxşıdır. Yəni aralarında ana dilimizi öyrənə bilən yoxsa hələ bəzi sözləri yavaş-yavaş öyrənirlər. Yəni salam da, ancaq belə necə çalışırıq ki, biraz öyrədək. O özləri də biraz çalışsalar. Öyrənənlər daha yaxşı olar. Mən kariyerinə bağlı araşdırma eləndə bir maraqlı fakt diqqətimi çəkdi.
Bu ondan ibarət ki, sən oynadığın klublarda daha çox 7 nömrə, 7 rəqəmi olan forma nömrələri ilə çıxış eləməyə xoşlayırsan, belə deyək. 7, 77 kimi forma nömrələrinə çıxış eləmişsən. Bunun hər hansı bir səbəb var, yoxsa təsadüfdür sadəcə ki, bu forma nömrələr boşalıb və sən onu görürsən? Səbəb deyəndə, düzü 9 nömrəndən də oynamışam, yəni kəfəzə 9 nömrədən oynamışam. 9 nömrə idi. Amma Qarabağda 77 və Neftçidə hazır 17 nömrə. 17-də oynamışam Qarabağda. Orada da 7 nömrəsi. 7 belə çox elə bir yəni nömrənin mənim üçün çox da bir önəmi yox. Elə futbolçular var ki, onlar sırf bəzi forma nömrələri olar ki, və onunla çıxış eləmək istəyir. Elə bir çox da elə bir mənim üçün önəmi yoxdur, amma 7 nömrə belə xoşladığım rəqəmdir 7 nömrə. Ona görə çalışıram ki, əgər imkan varsa, yəni nömrə həmin nömrə boşdursa komandada 7 o 7 yəni içində 7 olan rəqəm olmağını istəyir. Hansısa bir futbolçuya uyğundur, yoxsa sadəcə yəni başqa bir səbəbdən bu 7 rəqəmini sevirsən? Yox, xüsusi bir səbəb yox, sadəcə uşaqlıqdan elə uşaq vaxtından komandalarda oynayanda da 7 ilə oynamışam. Sadəcə xoşum gəlir 7 rəqəmdir. Namiq, bayaq qeyd etdim ki, bir sual əsasında bu il çempionatımız daha maraqlı keçir. Təkcə Qarabağla Neftçə arasında rəqabət yoxdur. Bu komandaya necə təsir edir? Yəni, hər oyuna xüsusi yəqin hazırlaşırsınız. Təkcə Qarabağ yoxdur. Yəni, Neftçi, Qarabağ, Sumqayıt. Yəni, bu haqda nə deyə bilərsən? Düzdür, doğrudan da bu il yəni, çempionat elə keçir ki, bilmək olmur bu tur kim qalib gələcək, kim. Yəni, hər komanda qalib gələ bilər. Elə bir komanda yoxdur deyəsən, çıxacaqsan, 100% qələbə qazanacaqsan, sadir yoxdur məncə. Yəni, hamı qalib gələ bilər. Ona görə də yəni, çempionatı daha çox maraqlı eləyir. Çempionluq da yəni, doğrudan çempionat çətin olacaq məncə. Çempionluq şansları neçə faizə bölsək, neçə faizə dəyərləndirirsən? Faiz üçün demək üçün hələ tezdir, yəni tezə başlayıb çempionat hələ də çox. Yəni, faiz özümüzdən asılıdır. Hər oyunda final kimi çıxırıq, hər oyuna istəyirik ki, qələbə kimi çıxırıq. Düzdür, hərdən alınır, hərdən elə olur ki, alınmır. Çünki bu da komandalar, o digər komandaların da gücünü göstərir. Yəni, artıq azarkeşlər də demək olar, uzun müddətli Neftçi çempion ola bilmir. Artıq bu mövsüm... Biz də bizim inşallah o mövsüm olar. Biz də çox istəyirik bunu. Əlbəttə ki, istəyirik ki, bütün Neftçi sevərləri sevindirək. Komanda çempion edək, bu bizim ən böyük bu dəqiqə məqsədimiz budur. Mövsüm əvvəli transferlərdə, sonra mövsüm gelişində transferlərdə onu sübut edir ki, yəni Neftçi bu il çempionluq oynayır. Oyun düzdür, siz yəni doğrudan da bu il çox istəyirik ki, çempion olaq. Mövcud durumla əlaqədar, yəni başa düşdüyün kimi bütün ölkənin diqqəti artıq cəbhədədir. Bu vəziyyətdə oyunlara çıxmaq, məşqlərdə iştirak etmək, ümumiyyətlə futbolla maraqlanmaq bir qədər asan, bir qədər çətin gəlmirmi? Yəni, necə köklənirsiniz siz oyunlara, necə köklənirsiniz ki, belə uğurlu da çıxış edirsiniz, amma... Düz deyirsiniz, yəni doğrudan da çətindir məşqlərə, oyunlara köklənmək. Yəni, hamımızın fikri oradadır, hamımızın fikri cəbhədədir. Yəni... Özün də qeyd etdin ki, bayaq qov vuranda əsgər salamı, ancaq belə... Yəni, doğrudan da... Hamımızın fikri doğrudan cəbhədədir. Hər an xəbərləri, bizim telefonun əlimizdə olur. Məsələn, bütün gün xəbər izləyirik ki, bir dənə xəbər çıxsın ki, yaxşı bir xəbər görək. Əlbəttə ki, biz hər an, biz də yəni, vəziyyətə yol olsa, doğrudan... Sizə ehtiyac olsa, hazırsınız ki, iştirak edəsiniz. Nə vaxtsa, bizə də ehtiyac olsa, biz də hər an hazırıq ki, səfərbərlik olsa, gedək Ali Başkanlığının əmri ilə gedək vuruşaq cəbhədə ölkəmizin torpaqları xilas edəcək, işğalını azad eləmək zorunda. Ümid edirik ki, tezliklə, xoş xəbərlərlə bütün bu məsələni həll edəcək. Bu dəqiqə əsas, düz bayaqdan danışırıq çempionluqdan, amma əsas bu dəqiqə əsas o cəbhədəki qalibiyyətdir. Əsas hamı oradan yaxşı xəbərlər gözləyirik. Ümid edirik ki, tezliklə hər şey çox yaxşı olar. İnşallah, hamımızın ən əsas istəyi olur. Namiq, bildiyimiz kimi bu il həqiqətən çətin bir olur. Həm ölkəmiz üçün müharibə şəraitində hal-hazırda və ilin əvvəlindən də koronavirus pandemiyası bütün dünyanı saradı, belə deyək. Və təbii ki, pandemiyaya uyğun olaraq azarkeşsiz keçirilir maçlar. Yəni, bu necə dərəcədə təsir edir oyunçulara, sizə? Düzü birinci daha çox təsir edirdi, yəni çox
bizim alış işlərimiz həm bizim fan klubumuz yəni hamı hər zaman bizə çox yaxşı dəstək olur. Birinci çox bizə pis təsir edirdi. Yəni biraz qəribə gəlirdi o belə az çox heç boş tribuna önündə oynamaq. Amma istər-istəməz görünmək çoxdandır. Adam elə bir ki öyrəşir biraz belə oynamağa. Yəni istəyirik əlbəttə ki tez bu şey da pandemiya bitsin, azərkeşlərimiz qayıtsın. Əvvəl onlarla biz daha güclü oluruq. Onlar azərkeşlərimiz olanda biz daha özümüzə inanmamız. Ən azından ev oyunlarında azərkeşlərin dəstəyi həqiqətən hiss. Ən əsası ev oyunlarında dəstəyini hiss edir onların. Tez inşallah bu pandemiya bitər. Yəni tezdən azərkeşlərimiz önündə oynayar. Bu azərkeşlərlə oynamaq mənfi cəhəti azərkeşlərlə oynamaq mənfi cəhəti odur ki, yəni azərkeşləri görmürsüz, yəni onlara nümayiş etdirə bilmirsiniz oyununuzu canlı olaraq stadionlarda. Bəs bunun müsbət cəhətləri səncə var? Yəni azərkeşsiz oyun olduqda bu cəhətdən bizə yaxşı təsir eləyir. Əlbəttə ki biz futbol yəni azərkeşlər üçün oynayırıq. Sən dedin müsbət cəhəti. Müsbət cəhəti də ola bilər ki, məsələn, azərkeşlər olduqda meydanda dəstək şüarları səslənir, amma azərkeşlər olmadıqda artıq futbolçular arasında dialoq quranda daha çox bir-birini daha yaxşı eşidilə ola bilər, məsələn. Düzdür, yəni biz futbol azərkeş üçün oynayırıq. Yəni istəyirik ki, onları sevindirək, onların üzümüzdə təzyiq də olur üzlərimizdə. Yəni amma azərkeşsiz olanda bu təzyiq biraz azalır. Bəlkə də futbolçular biraz daha rahat olur. Amma azərkeşlə olanda motivasiya daha yaxşı motivasiya olur. Təbii ki, azərkeşsiz futbol böyük bir hissəsi itirilmiş bir düzdür, yəni azərkeşsiz futbol çox maraqsız. Ölkəmizdə ən çılğın azərkeş qrupu klubumuza məxsusdur. Neftçinin azərkeşləridir. Azərkeşlərə bir sözlərin varmı? Yəni nə demək istəyirsən? Azərkeşlərə sözüm odur ki, bayaq da dediyim kimi inşallah tezliklə bu pandemiya da bitər. Yəni gələrlər, müharibə şəraiti qəlbəmizlə yekunlaşar. Yəni onlarla onları tribunada görmədən biz də çox darıxmışıq. Yəni inşallah gələrlər əvvəlki kimi çılğınlıqla komandalarını dəstəkləyərlər, biz də onları qələbələrimizdən sevindirərik. Ümumiyyətlə bu dövrdə azərkeşsiz keçən bir çempionatda sosial medianı izləyirsəm, yəni azərkeşlərin rəyləri olsun, fikirləri olsun, düz meydana gələ bilmirlər, amma sosial mediada öz fikirlərini bölüşürlər. İzləyirsəm mi? İzləyirəm. Maraqlı. Çox vaxt, mən həmişə demək olar, yəni azərkeş olanda da olmadı, olmayanda da çox vaxt izləmişəm azərkeşlərin rəyləri mənim üçün çox önəmli, bu vacib olub, önəmli olub, ona görə. Bu mövsüm necədir sənin üçün azərkeşlərin rəyləri? Bu mövsüm. Yəni, bu mövsüm sağ olsunlar, yəni müsbət şeylər yazdılar. Elə hərdən olub ki, çox vaxt olub ki, yəni pis şeylər də yazanlar da olub. Yəni bunlar da baxırıq, yəni dəyərləndiririk, çalışırıq ki, həm mənfi, həm də müsbət rəyləri, yəni rəyləri qəbul edirik, çalışırıq ki, elə oyun göstərək ki, müsbət rəylər olsun ancaq. Əlbəttə ki, pis rəylər onda adam biraz təsir də eləyir. Çalışırıq ki, daha yaxşı rəylər olsun. O da ki, amma hər yəni azərkeşlərin haqqıdır, öz fikirlərini bildirirlər sosial mediada. Bunu da biz yəni amma sən razı qala bilərsən bu mövsüm. Bu mövsüm hələ ki müsbət rəylər. Bu mövsüm şükür hələ ki müsbət rəylərdir. Çalışarıq ki, bundan sonra da elə oyunlar oynayaq ki, tək bütün komanda olaraq ancaq müsbət rəylər olsun. Anam, səmimi söhbətinə görə təşəkkür edirik. Ümid edirik ki, suallarımızla səni çox da çətinə salmadıq. Ümumiyyətlə, veriliş haqqında, suallar haqqında və ümumiyyətlə, son olaraq nə demək istəyirsən? Siz də sağ olun ki, mənə dəvət edəmişsiniz verilişə. Yəni, şey yaxşı idi. İlk buraxılışımız, ilk qonağımız idi. Sağ olun, ona görə. Yəni, veriliş mənə xoş oldu ya, burada sizlə həm söhbət olmaq. Sizə də uğurlar arzulayıram. Yəni, suallar dediyiniz kimi, normal suallar idi. Yəni, elə bir çətinlik olmadı. Elə sizə də uğurlar arzulayacağım bundan sonra ki, digər ünvanlıq çempion olduqdan sonra səni qəbul edəyək bu verilişdə. İnşallah. Mən bir daha təşəkkürlər ki, dəvətimizi qəbul etdin və ilk verilişimizin qonağı oldun. Karyeranda bu mövsüm və irəlidəki mövsümlərdə sənə uğurlar arzulayıram. Çox sağ olun. Çox sağ olun sizə də. Piramida verilişinin ilk buraxılışının qonağı Namiq Ələsgərov idi. Bundan sonra əgər bu verilişi bəyəndinizsə, rəy bölməsinə qeyd etməyi unutmayın və azərkeşlərin fikri bizim üçün də önəmlidir. Qeyd edə bilərsiniz ki, Namiqdən sonra hansı futbolçumuz verilişdə olsun,
Yəni sizin fikirlərinizi biz oxuyuruq. Piramida verilişini və Neftçi televiziyasının digər layihələrini izləməyi unutmayın. Sağ olun, salamat qalın.